Gece saatlerinde güclü küləklə müşahidə olunan yağış Şəkiyə çox ciddi ziyan vurub. Təbii fəlakət nəticəsində bir çox evlərin dam örtüyü uçub. Hətta bəzi evlərin həyətiyanı sahələrinin divarları da dağılıb. Yüzdördüncü kvartal Şəkinin təbii fəlakətdən ən çox ziyan dəymiş ərazilərindən biridir. Burada bir çox tikiliyə ciddi ziyan dəyib. Ara sıra düşən dolu səbəbindən bəzi evlər yararsız vəziyyətə düşüb. İndi gecələmək üçün sığınacaq tapmaq barədə düşünən sakinlər aidiyyatı qurumlardan yardım gözləyirlər. Vəziyyətim çətindir. Yoldaşım yox, atam yox, imkansız, özüm də təkəm. Elə bu qoxmaq məbəsi oldu axşam. Nə qalmağa yerim yoxdur, öz də bir də yağış yağsa, bir balaca evin qalan hissəsində getsə daha heç də mən çöldə qalıram. İndi axşam yatmağa bir dənə döşək yox ki, mən yatım. İndi mən bugün harada yatım? Bugün harada yatım? Heç bir yerdə su məsələsi yox ki, geyim yatım. Yəni bir yaxşı adam deyil. Demək, əlçəliyən adam da yox ki, bu boyda 8 nəfərəm mən, 6 uşaq, yoldaşım mən 8 nəfər. Kim bizi saxlayır o boyda? Axşam baş verən təbii fəlakət nəticəsində bir neçə qonşu ilə bərabər mənə də ziyan dəymişdi ciddi. Evin dam örtüyü tamamilə yararsızala düşmüşdü gördüyünüz kimi. Yerli icra nümayəndələrinə xahiş edirik bizə müəyyən qədər də olsa köməklik göstərsinlər. 124-cü kvartalda külək evlərdən birinin dam örtüyünü aparıb. Oxşar hadisə şəhərin bir çox ərazilərində müşahidə olunub. Bir çox yerlərdə ağaclar daşıb. Məmmədəmin Rəsulzadə prospektində, Salma Mümtaz küçəsində qırılan budaqlar yola və evlərin üzərinə düşüb. Təbii fəlakət nəticəsində Heydər Əliyev parkına da böyük ziyan dəyib. Çəkiliş zamanı 50-dən çox çöy quşunun ölərək yerə səpələndiyini şahid olduq. Parkda bir çox ağac, dibçək, dekorativ bitkilər yerlə yeksən olub, dirəklər aşıb. Hazırda təbii fəlakətin rayona vurduğu zərərin müəyyənləşdirilməsi istiqamətində işlər aparılır. Bunları biz araşdırırıq. İlkin məlumatlara görə sosial obyektlərdə ziyan dəymiş, yaşayış binalarında ziyan dəymiş, yollarımızda da ziyan dəymiş asfalt örtüklərinə. Yəni ağaçların da qırılması müşahidə olunub çoxlu sayda. Hal-hazırda biz bunu araşdırırıq ki, bizə dəyən ziyanların məbləği nə qədərdir. Düşünürəm ki, düşdüyümüz bu vəziyyətdə şəhər əhalisi də, kənd əhalisi də bizə yardımçı olması vacibdir. Bununla bağlı Şəki Şəhər İcra Hakimiyyəti tərəfindən komissiya yaradılıb və yerlərə ezam olunub. Qurum rəsmisinin sözlərinə görə fəlakət nəticəsində dəyən ziyanın həcminin çox olmasının əsas səbəblərindən biri tikintidə tələb olunan qaydaların pozulmasıdır. Talih Alxasov onu da bildirdi ki, bu evlərdən bir çoxu sənədsizdir. Bu isə həmin mülk sahiblərinə yardım göstərilməsində çətinlik yaradır. İndi bu indiki hal-hazırda ki, fəsadlar ki var, yağış, sellərin, suların doludan, onlardan da olan fəsadlara biz araşdırırıq. Yəni məlumat verəsək, bu məlumat nəticəsində hər halda dövlət tərəfindən yardımlar olunasıdır. Pərvanə Mustafayeva, Məmməd Məmmədov, Təbriz Zəkəriyyəbəyli, Elmin Kərimov, Şəki.